vaxtınız xeyir. Vaxtilə kredit qarşılığında Azərbaycan Beynəlxalq Bankının balansına ötürülən ondan artıq müəssisə 2017-ci ildə yaradılmış Azərbaycan Sənaye Korporasiyası Açıq Səhmdar Cəmiyyətinin idarə etməsindədir. Dəyəri 50.000 manatdan yuxarı büdcə vəsaitlərini tenderdən kənar xərcləyən təşkilatlardan fərqli, korporasiyada satın alma müqavilələrinin reyestri və bəzi maliyyə hesabatlarını dərc edirlər. Bununla belə, qurumun mülkiyyətində olan Azər Alüminium Məhdud Məsuliyyətli Cəmiyyətində 2 xam mal üçün keçirilən milyardlıq tenderlər xeyli şübhə doğurur. Reyestrə görə, alüminium istehsalında başlıca xam mal gil torpağa 600 milyondan çox vəsait sərf olunub. 2019-cu ildə 3 iri büdcəli tenderin qalibi, xaricdə təsis edilən Alco Enterprises Limited ilə bağlanan müqavilələrin dəyəri xam malın daşınma xərci ilə bərabər 160 milyon manatdan artıqdır. Resurslarda bu adda hüquqi şəxs mövcud deyil, web saytı da yoxdur. Fərqli platformalarda belə bir şirkətin 2018-ci il noyabrın 6-sında təsis olunduğu yazılıb. Qeydiyyat ünvanı 14 Hackwood, Robertsbridge, East Sussex, TN32 5ER, United Kingdom of Great Britain and Northern Ireland. Axtarışda ünvan məşhur Panama Papers, yəni Panama sənədlərində çıxır. Panama sənədləri Panamanın Mossack Fonseca hüquq firmasının offshore hesablarından sızan gizli sənədlər toplusudur. Firma qanuni biznes kimi görünən, əslində pulların köçürülməsi və gizlədilməsinə xidmət edən minlərlə balıq qulağı şirkəti qeydiyyatdan keçirib. Alco Enterprises Limited-də biznesə gerçək sahibi gizlətməyə, qanunsuz sxemləri reallaşdırmağa, çirkli pulları yumağa xidmət edən offshore zona Şimali İrlandiyada qeydiyyatdadır. Varlığı il yarım nəzərdə tutulan firmanın bank hesabı noyabrın 30-da açılıb. 3-4 həftə sonra Azər Alüminiumda tender elan olunub. Elanla sövdələşmə arasındakı müddət 2 aydır. Şirkət bu intervalda yaradılıb, təcrübəsi referansı olmadan işləri rəqabətsiz alıb. Satın alma qaydalarında iddiaçılardan tələb olunan əsas sənədlər son bir ildəki fəaliyyəti haqqında vergi orqanlarında təsdiq olunmuş maliyyə hesabatının surəti və maliyyə vəziyyətinə dair bank arayışıdır. Dövlət satın almaları haqqında qanunun 6-cı maddəsində də podraçılardan ixtisasa dair 5 il təcrübə istənilir. Haqqında danışdığım şirkətin konkret tenderlər üçün yaradıldığı mübahisəsizdir. Başqa da müştərisi olmayıb. Son müqavilənin ardından statusu ləğv edilib. Müəssisənin direktorunun personası da dövlət sifarişlərini yerinə yetirmək üçün xeyli ziddiyyətlidir. Britaniyalı John Clive Andrews'un adına eyni ünvana 272 firma qeydiyyatda olub. Onların 84'ü aktivdir, 141'nin missiyası başa çatdığı üçün deaktiv olub, 47'sinin statusu boşdur. Barəsində yazılırdı ki, ixtisasca müasib John Clive ümumi 375 olmaqla 76 fəal şirkətdə rəhbər vəzifədədir, 177'sindən istifa verib, 122 ləğv edilmiş şirkətə təyinatı olub. Başqa mənbədə firma sayı 394'dür. Panama sənədlərinə görə cənab Andrews həm də müxtəlif şirkətlərin birləşdiyi Hong Kongdakı Kyoto Holdingin sahibidir. Alüminium istehsalında digər xammal, bişmiş karbon anod bloklarının xaricdən alınmasına da ASK ASC 400 milyondan çox pul ödəyib. Təkcə 2 məhsula görə xarici podraçılara verilən vəsait 1 milyard manatdır. Onların yalnız Potidən daşınma xərci 51 milyon manat təşkil edib. Bu qədər vəsaitə yəqin bir modern zavod yaratmaq olardı. Ərz edim ki, alüminium istehsalında xammal potensialı istehsalçı zavod Azərbaycanda var. Bu da olmasa Gürcüstan, Türkiyə, Rusiya, Ukrayna yaxınımızdadır. Ümid edək ki, 5400 kilometr məsafə qət etməyə dəyib. Və ümumiyyətlə, həmin məsafə qət edilibmi, Britaniyanın gömrük və sərhəd xidmətində bunu daha yaxşı bilərlər. Milyonları içi boş şirkətə tərəddüdsüz verən müəssisənin borcu yenə dövlətin boynunda qalıb. Azər Alüminiumun restrukturizasiyası və sağlamlaşdırılması, borclarının silinməsinə dair Prezident İlham Əliyev 2021-ci ildə sərəncam imzalayıb. Korporasiyanın Müşahidə Şurasının sədri Prezidentin İqtisadi İslahatlar üzrə köməkçisi Natiq Əmirovdur. Üzvləri Prezidentin Sosial-İqtisadi Məsələlər üzrə köməkçisi Xalid Əhədov, İqtisadiyyat Naziri Mikayıl Cabbarov, Maliyyə Naziri Samir Şərifov, Mərkəzi Bankın sədri Talih Kazımovdur. İnam Kərimov aprelin 4-dən Ali Məhkəmənin sədri olsa da, ASK ASC-nin səhifəsində hələ də Kənd Təsərrüfatı Naziri və Şura üzvü kimi qalır. İri məbləğlərə dair qərarları Qanunla Müşahidə Şurası, yəni adlarını çəkdiyim yüksək çinli məmurlar verir. Kamran Nəbizadə baş direktor, Azər Alüminiumda Müşahidə Şurasının sədridir. Korporasiya 2020-ci ili 3,5 milyon zərər, 2021-ci ili 44,1 milyon manat mənfəətlə başa vurub. Qazanc bir zavodda 2 növ xam malın daşıma xərcindən də azdır. 44 milyon qazanmaq üçün milyardlar xərcləmək. Zavodda təkcə 2 xam mala sərf olunan 1 milyard
3 ildə 300 milyon bank depoziti deməkdir və elə oturduğu yerdən də korporasiyaya bundan 7 dəfə artıq xalis gəlir gətirərdi. Başqa cür desəm 4,4%-ə qarşı 30% mənfəət. Sağ olun, imkan versələr yenə görüşərik.